Salam, hər vaxtınız xeyir olsun. Günas TV baxışısı studiyada Aynur Zahid'de əvvəlcə sentyabrın 5-i Hicri Şəmsi təqvimi ilə şəhər və rayonun 14-ün olan əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Şərqi Azərbaycanda quraqlıq olacaq. Hər 3 İranlıdan biri tam yoxsuldu, iqtisadçıdan açıqlama. İsveç İrana etiraz etdi. Ordumuzun mövqeleri yeniden ateşe tutuldu. Türkiyə Azərbaycana yeni hərbi ateşe təyin etdi. İndi isə daha ətraflı. Şərqi Azərbaycan əyalətində ötən illə müqayisədə yağıntıların miqdarı 5-27% azaldığına görə quraqlıq və su qıtlığının artacağı gözlənilir. Bu barədə əyalətin meteoroloji mərkəzinin müdiri Həbib Əbdüli məlumat verib. Şərqi Azərbaycan ən az yağış yağdığına görə ölkə üzrə 10-cu, temperatur artımına görə isə 2-ci yerdədir deyə Əbdüli bildirib. Qeyd edək ki, rəsmi statistikaya görə hazırda Şərqi Azərbaycan əyalətində 240 kənd su çatışmazlığından əziyyət çəkir. Ekoloqlar və müstəqil mütəxəssislər hazırda Şərqi Azərbaycanda 700 kənddə su qıtlığı yaşandığını, 360 kəndin isə bu səbəbdən tamamilə boşaldığını bildirirlər. Davam edirik. Tehranın evin həbsxanasında saxlanan Güney Azərbaycanlı milli fəal Əli Rızayinin atasının yasında iştirak etməsinə icazə verilməyib. Bu barədə fəalın yaxınları məlumat veriblər. Fəalın yaxınları həbsxana rəhbərliyinin hərəkətinin qanunsuz olduğunu deyib, bunu milli fəala qarşı təzyiq kimi dəyərləndiriblər. Qeyd edək ki, Rızayi 2022-ci il dekabrın 11-də Tehranın Şuş məhəlləsində yerləşən mənzilində təhlükəsizlik məmurları tərəfindən həbs edilib. Evində axtarış aparılan fəalın şəxsi əşyaları hökumət məmurları tərəfindən müsadirə olunub. 193 gün istintaq təcridxanasında saxlanan fəala dindirmə zamanı işgəncə verilib. Tehranda yaşayan Azərbaycanlı milli mədəni fəal Əli Rızayi İnqilab Məhkəməsinin 15-ci bölməsi tərəfindən hökumət əleyhinə təbliğat və etiraz eyləmlərinə qoşulmaq ittihamı ilə 6 il həbs cəzasına məhkum edilib. Yeri gəlmişkən qeyd edək ki, rəsmi Stockholm və Avropa Komissiyası İsveç vətəndaşının 500 gündən artıqdır ki, İranda qanunsuz həbsdə saxlanılmasını pisləyiblər. Bu barədə İsveç Xarici İşlər Nazirliyinin bəyanatında bildirilib. İsveç vətəndaşı 33 yaşlı Johan Flodros 2022-ci ilin yazında İrana səfər edib. O, aprelin 17-sində ölkəsinə qayıtmaq istədiyi vaxt hava limanında təhlükəsizlik məmurları tərəfindən həbs edilib. Bundan əvvəl İran Təhlükəsizlik Nazirliyi İsveç vətəndaşının casusluq ittihamı ilə həbs edildiyi barədə bəyanat yaysa da, onun kimliyini açıqlamamışdı. Qeyd edək ki, İsveç məhkəməsinin keçmiş İranlı prokuror köməkçisi Həmid Nurini ömürlük həbsə məhkum etməsindən sonra İranda bir neçə İsveç vətəndaşı müxtəlif ittihamlarla həbs edilib. İsveç vətəndaşı həbsinin Həmid Nuri ilə dəyişdirilməsi məqsədi daşıdığı ehtimal edilir. Davam edirik. Statistikaya əsasən, ötən 26 il ərzində insanlar arasında sarsıntı halları təxminən 2 qat artıb. Bu fikirləri İranın Psixiatriya Assosiasiyasının üzvü Əli Naziri açıqlayıb. Statistikaya əsasən Tehran əhalisi sarsıntı keçirmə üzrə Respublikanın əyalətləri sırasında birinci yeri tutur. Gilan və Yezd əyalətləri əhalisi isə digər əyalətlərlə müqayisədə daha yaxşı vəziyyətdədir deyə naziri açıqlayıb. İranda bu pozuntunu yaşayanların sayı kişilərlə müqayisədə qadınlarda 2 qatdır. Sarsıntı əhval-ruhiyyədə bir növ pozuntuya deyilir. Buna yaxalanan şəxs ardıcıl və tükənməz kədər nəticəsinə boğulur. Əhval-ruhiyyədə pozuntu 2 həftədən artıq sürən vəziyyət zamanı şəxsdə digər klinik əlamətlərlə yanaşı oluşur. Nəticədə şəxs gündəlik fəaliyyətlərində funksiya pozuntusuna düçar olur deyərək assosiasiyanın üzvü qeyd edib. Hafizə və konsentrasiyada pozuntu, istirab, tez qıcıqlanma və qəzəblənmə nöqtəsinin enməsi və yaxud tez qəzəblənmə, aqressivlik, davamlı yorğunluq, ləzzətverici fəaliyyətlərə meylin azalması, vicdan əzabı, mənşəyə aydın olmayan fiziki ağrılar, pessimist düşüncə və hətta intihar hissi sarsıntının əlamətləri sırasındadır. Bu pozuntu yüksək yayılarsa cəmiyyəti daha ağır patologiyalara məruz qoya bilər deyə Psixiatriya mütəxəssisi sözlərinə əlavə edib. Rəsmi datalara əsasən təxminən 3 İranlıdan bir nəfəri tamamilə yoxsuldur. Biz belə bir vəziyyəti təcrübə edirik. Bu fikirləri isə İranlı iqtisadçı Farşad Mömini deyib.
Hansısa dövlət rəsmisi deyir ki, əmr edərəm tam yoxsulluq 14 gün ərzində azalar. Başqası deyir ki, tam yoxsulluq azaldı. Yoxsulluğa bu tərz yanaşma hər 3 nəfər İranlıdan birinin tam yoxsul olmasına gətirib çıxarıb deyə Əlamə Tabatabayi adına universitet müəllimi Farşad Momini deyib. Din və İqtisadiyyat müəssisəsinin sədri Farşad Momini həmçinin ölkədə rəsmilərin din vasitəsilə siyasi və iqtisadi qazanc əldə etdiyini qınayıb. Onun bildirməsinə istinadən homogen olan hakimiyyətdən ədalət və inkişaf gözləmək olmaz. Momini rəsmilərin yoxsulluğu qaldırma və işlə məşğulluğun artırılması üzrə yalan iddiaları barədə təəssüfləndiyini də bildirib. İranın ötən 100 illik iqtisadiyyat tarixçəsini nəzərə alsaq, ilk olaraq yoxsulların sayının 2 qat olması intervalı 3 ilə enib deyə universitetin elmi heyətinin üzvü əlavə edib. Qeyd edək ki, Dünya Bankının sentyabrın 4-də nəşr etdiyi hesabatına əsasən İran iqtisadiyyatının ölkə daxili və ölkədən kənar ciddi təhlükələrə tuş gəldiyi bildirilib. Cənubi Koreya və İranın yüksək diplomatları Tehranın Seulda zəbt olunmuş vəsaitlərinin köçürülməsi və iki tərəfli əlaqələrin gücləndirilməsi barədə telefon danışığı ediblər. Bu barədə sentyabrın 5-də Cənubi Koreyanın Xarici İşlər Nazirliyindən məlumat verilib. Cənubi Koreyanın Xarici İşlər Naziri Park Jin sentyabrın 4-də Xarici İşlər Nazirliyinin əməkdaşı Hüseyin Əmir Abdullahyanla telefon danışığı edib. Seul zəbt olunmuş vəsaitin İran xalqına məxsus olduğunu tam başa düşərək, Tehranın həmin kapitallarını köçürməyə cəhdlər edir. Cənubi Koreya müvafiq ölkələrlə sıx əlaqə saxlayaraq bu məsələnin həlli yönündə hərəkət edir deyə nazir vurğulayıb. Xatırladaq ki, İranın Seulda blok olunmuş vəsaitinin azad edilməsi İranda həbsdə saxlanan 5 Amerika vətəndaşının sərbəst buraxılmaları qarşılığında reallaşır. Vurğulayaq ki, New York Times qəzetinin sentyabrın 4-də nəşr etdiyi hesabatına istinadən Tehran oportunist hərəkətlərlə ikili vətəndaşlığı olan İranlıları və əcnəbiləri quraşdırma ittihamlarla saxlayır. Məqsəd isə onları Avropa və Amerikada saxlanan İranlı məhbuslarla mübadilə etmək, yaxud maliyyə resurslarına və digər imtiyazlara çata bilmək üçün onlardan təzyiq vasitəsi olaraq istifadə etməkdir. Buraxılışımız davam edir. Prezident İlham Əliyev Rusiyanın Xarici İşlər Nazirliyinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması üzrə xüsusi nümayəndəsi İqor Xabayevi qəbul edib. Görüşdə regiondakı vəziyyət, Ağdam-Xankəndi və Laçın-Xankəndi yollarının açılması barədə müzakirələr aparılıb. Dövlət başçısı Qarabağ bölgəsinin erməni əhalisinin nümayəndələrinin reinteqrasiya məsələləri ilə bağlı müzakirələrin aparılması üçün paytaxt Bakıya və ölkəmizin digər şəhərlərinə dəvət olunmasına baxmayaraq, onların bundan imtina etdiklərini diqqətə çatdırıb. İqor Xabayev Rusiyanın Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması və regionda davamlı sülhün təmin olunması üçün səylərini bundan sonra da davam etdirəcəyini bildirib. Ermənistan Silahlı Qüvvələri yenə də ordumuzun mövqelərini atəşə tutub, bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Məlumatda bildirilir ki, sentyabrın 5-i saat 01:35-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri İsti Su Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İsti Su Yaşayış Məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplatıcı silahlardan atəşə tutub. Bölmələrimiz qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görüb deyə nazirlikdən bildirilib. Müdafiə Nazirliyindən həmçinin bildirilib ki, Ermənistan Silahlı Qüvvələrinin mövqeləri atəşə tutulmayıb, qarşı tərəfin yaydığı məlumat tamamilə yalandı. Sentyabrın 5-i saat 00:05-dən saat 00:20-ədək Azərbaycan ordusunun bölmələri tərəfindən güya Ermənistan Silahlı Qüvvələri bölmələrinin Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinin atəşə tutulması barədə qarşı tərəfin yaydığı məlumat tamamilə yalandı. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Ermənistan Müdafiə Nazirliyinin yaydığı bu məlumatı qəti surətdə təksib edirik deyə nazirlikdən qeyd edilib. İşğaldan azad olmuş ərazilərin minalardan təmizlənməsi və bundan əziyyət çəkən insanların müalicəsi üçün Azərbaycana dəstək göstərilməlidir. Bu fikirləri Fransanın piyada əleyhinə minaların təmizlənməsi üzrə Milli Komissiyasının sədri Gérard Chenel bildirib. Gérard Chenel'in sözlərinə görə, Azərbaycanın Ermənistanın işğalından azad etdiyi ərazilərində minaların sayı həddindən artıq çoxdur. Minalar bir-birinə çox yaxın yerləşdirilib ki, bunu hərbi nöqteyi nəzərdən izah etmək çətindir. Hər bir halda beynəlxalq hüquq qaydalarına əsasən, məğlub olmuş ölkə özü tərk etdiyi əraziləri minalardan təmizləməlidir. Lakin Ermənistan beynəlxalq hüququn qanunlarına riayət etməyib. Komissiya sədri qeyd edib ki, bu məsələdə xarici ölkələr Azərbaycana dəstək göstərməlidir. Təəssüflə bildirmək lazımdır ki, azad olunmuş ərazilərdə ermənilər tərəfindən
basdırılmış minalar səbəbindən insanlar zərər çəkirlər. Günahsız mülki şəxslər minalara düşərək həlak yaxud şikəst olurlar. Bu işdə Azərbaycana maddi yardım, habelə şikəst olmuş insanların müalicəsi üçün xüsusi lazımi təchizatlarla dəstək olunmalıdır. Bizim komissiya Azərbaycana yardım göstərəcək deyə Gerard Şenel bildirib. Günün səsini izləyirsiniz. Türkiyə Azərbaycana yeni hərbi ateşi təyin edib. Bu barədə Türkiyənin Azərbaycandakı səfirliyindən məlumat verilib. Məlumatda General Soner Orucuoğlu'nun artıq hərbi ataşı kimi fəaliyyətə başladığı qeyd olunub. Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı yeni hərbi ataşı ilə görüşüb ona uğurlar arzulayıb. Tərəflər Türkiyə ilə Azərbaycan arasında hərbi və müdafiə sahəsində əməkdaşlığı müzakirə ediblər. Türkiyənin Daxili İşlər Naziri Ali Yerlikaya sabah Bakıya səfərə gəlir. O, Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin ikinci iclasında iştirak edəcək. Türkiyəli nazir 6-8 sentyabrda Bakı şəhərində Azərbaycan Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin təbii fəlakət və fövqəladə halların idarə edilməsi üzrə nazirlərinin ikinci iclasında iştirak edəcək. Həmçinin Şimali Kipr Türk Cümhuriyyətinin Daxili İşlər Naziri Dursun Oğuz da həmin tədbirdə iştirak etmək üçün Azərbaycana səfər edəcək. Xatırladaq ki, tədbir çərçivəsində Bakı 2023 beynəlxalq təliminin keçirilməsi planlaşdırılır. Təlimdə Türk Dövlətləri Təşkilatına üzv dövlətlərin fövqəladə halların idarə edilməsi üzrə aidiyyatı qurumlarının xilas etmə qüvvələrinin iştirakı nəzərdə tutulur. Dünya gündəminə nəzər salaq, Ukrayna Prezidenti Vladimir Zelenskiy Avropa ölkələrindən hərbi yaşda olan Ukraynalı kişiləri deportasiya etməyə çağırıb. Bu barədə Asia Times nəşrində məqalə dərc edilib. Nəşir yazır ki, Zelenski cəbhədə ağır itkilər verdiyinə görə belə bir qərara gəlib. Hazırda Polşa bununla bağlı Zelenski ilə mübahisə edir. Təxminən eyni vəziyyət indi Moldova ilə də baş verir, deyə nəşir yazır. Qeyd edək ki, Rusiya ilə Ukrayna arasında müharibə ötən ilin fevralın 24-də başlayıb. Avropaya sığınacaq üçün müraciətlərin sayı ilin birinci yarısında təxminən 28% artıb. Bu barədə Avropa İttifaqının Sığınacaq üzrə Agentliyinin hesabatında deyilir. Agentliyin qeyd etdiyi kimi, bu rəqəm 2015-2016-cı illərdə Avropa miqrasiya böhranından sonra ən yüksək göstəricidir. Bildirilib ki, müraciətlərin təxminən 41% təmin olunub. Müraciət edənlərin çoxu Suriya, Əfqanistan, Venezuela, Türkiyə və Kolumbiya vətəndaşları olub. Müraciətlərin 44%-ni onlar təşkil edib. Sonda əsas xəbər başlıqlarına bir daha nəzər salaq. Şərqi Azərbaycanda quraqlıq olacaq. Hər üç İranlıdan biri tam yoxsuldur, iqtisadçıdan açıqlama. İsveç İrana etiraz etdi. Ordumuzun mövqeləri yenidən atəşə tutuldu. Türkiyə Azərbaycana yeni hərbi ateşe təyin etdi. Belə, hörmətli tamaşaçılar, bu saata çatdıracağım əsas xəbərlər bunlar idi. Növbəti buraxılışda görüşmək ümidi ilə salamat qalın.